Rafik. Bak öyle. Burası sizin kent. Gorsu kendi. Güzel Gorsu kendi. Bak kardeş. Kendimize girebilmeyeceğim. Girmek bu da geçim meslek değil. Ama buradan ne mümkün değil. Çekeceğim seni. Bakırsın. Bak evler başlıyor buradan. Laçın rayonu Qorçu kəndi. Xüsusi olaraq Qasımov Rafiq üçün. Mənim dostum, qardaşım, gözəl insan. Mənim kolyam. Hamımızın kolyası. Rafiq kəndinizə girə bilməyəcəm qardaş. Amma burdan bax çəkirəm. Baxarsan burada. Bax üstdə də evlər var. Çətin yollarla gəldik, çox çətin. Kəlbəcərdən gəldik biz. Keçdik bura. Biraz qardı, borandı. Əclaflar təzə təhvil verib. Bilmirik yollar nədir, nə deyil. Nə gözəl kənd daha bura, nə gözəl yol, yaylaqları var bura. Möhtəşəm yol. Aa, burada. Nələr var, inşallah bura yenidən yaşayış dönər, bura yenidən həyat qaydar. Yenidən gülüş yaranar burada, uşaq səsi yaranar. İnşallah. İnşallah. Aa, yuxarıda da evlər var. Evi çəkim ki bilmirəm ay kolya sıradadır bu da olmuşam bu yol gedir sizin kəndinizə yaşayış olub. Aa, burada da evlər var. Yaşayış olur, həyat olur. Necə şərəfsizlər buranı məhv ediblər. Dönə bilmədi ay kolya. Nə gözəl yerlərdir buralar, nə gözəl ərazidir. Bəh, bəh, bəh. Havaya bax.
Mənzərəyə bax, meşəyə bax. Bugünə şükür, şükür bugünə. Allah bizim ordumuzu var eləsin, şəhidlərimizə rəhmət eləsin. Cənab Prezident, bax bunu bizə təzdən görməyə nəsib elədi, səbəb oldu. Canı sağ olsun. Qorçudan çıxdıq. Kəsiblər ağaçları. Nə görürlər? Işıq dirəklərinə baxıyım.